Meksikanın ən nüfuzlu mətbu orqanlarından olan El Universal qəzetində səfir Məmməd Talıbovun sülhə gedən yol dövlətlərin suverenliyi və ərazi bütövlüyünə qarşılıqlı hörmətdən keçir başlıqlı məqaləsi dərc edilib. Azərbaycanın Meksikadakı səfirliyindən verilən məlumata görə qəzetdə Ermənistan səfirinin Azərbaycanın guya erməni hərbi əsirlərini qaytarmaqdan imtina etdiyi haqqında yazısına cavab olaraq hazırlanmış məqalədə əvvəlcə həmin yazıda istinad edilmiş qondarma qurumun Ermənistanın 30 ilə yaxın müddətdə işğalda saxladığı beynəlxalq qaydada tanınmış Azərbaycan ərazilərində yaradılmış qeyri-qanuni rejim olduğu 10 noyabr tarixli üçtərəfli bəyanatı imzalanmaqla Ermənistan baş nazirinin işğal faktını qəbul etmiş olduğu və Erməni səfirin dünyanın heç bir ölkəsi, o cümlədən təmsil etdiyi ölkə tərəfindən tanınmamış qondarma rejim haqqında danışaraq Meksika auditoriyasını yanıltmağa çalışdığı bildirilir. Azərbaycanın 10 noyabr və 11 yanvar tarixli üçtərəfli bəyanatların tələblərinə tam olaraq əməl etdiyi, Erməni tərəfinin iddialarının əksinə olaraq hamının hamiya prinsip əsasında bütün hərbi əsirləri qarşı tərəflə dəyişərək 69 nəfər erməni hərbi əsirini qaytardığı və 15 nəfər azərbaycanlı hərbiçinə geri aldığı məlumat verilir. 1991-1994-cü illərdə Ermənistanın işğalı zamanı mülki insanlarımıza qarşı xüsusi amansızlıq nümayiş etdirdiyi, əsir götürdüyü 4000 nəfər mülki vətəndaşımızın taleyinin bu günədək naməlum olduğu Da Xocalda törətdiyi soyqırımın 10 illiklərlə davam edən erməni təcavüzü ərzində Azərbaycanlı mülki əhaliyə qarşı törədilmiş ən amansız qətliamlardan biri olduğu qeyd edilir. Erməni vəhşiliyinin ən yeni sübutlarından birinin də Kəlbəcər rayonunun Başlıbel kəndində qətlə yetirilmiş 12 nəfər soydaşımızın cəsəd qalıqlarının aşkarlanması olduğu deyilir. Ermənistanın 30 ildir evlərinə qayıda bilməyən 1 milyona yaxın Azərbaycanlı məcburi köçkünün Bu gün də geri dönüşünə ciddi maneələr yaratdığı, işğaldan azad edilmiş ərazilərimizdə bu müddət ərzində bütün yaşayış infrastrukturunu məhv etdiyi və burada kütləvi minalanma apardığı bu minaların partlanması səbəbindən isə 10 noyabr bəyanatından bu günədək aralarında mülki şəxslər də olmaqla 20 nəfər vətəndaşımızın həlak olduğu, 85 nəfərin də ağır yaralandığı və Ermənistanın beynəlxalq humanitar hüququn tələblərini çoxbucaqlı şəkildə pozaraq minalanmış ərazilərin xəritəsini verməkdən imtina etdiyi söylənir. Qeyd edilir ki, hazırda bütün dünya azad olunmuş ərazilərimizdəki erməni vandalizminə, şəhər və qəsəbələrimizin Ermənistan tərəfindən tamamilə dağıdıldığına və ölkəmizə aid tarixi mədəni irsin məhvinə cəhd edildiyinə şahid olmaqdadır. Sonda sülhə gedən yolun dövlətlərin suverenliyi və ərazi bütövlüyünə qarşılıqlı hörmətdən keçdiyi, bu səbəbdən Ermənistanın qonşularına qarşı təcavüzkar siyasəti və ərazi iddialarından əl çəkməli, öz xalqını barışığa hazırlamalı və əməkdaşlıq ruhunda yaşamağı öyrənməli olduğu bildirilir.